En çok hansı bestekarları mahallarına? Behrami. Behrami'le söhbət açırsınız. Behrami ben de çok yaxşı tanıyorum. Hardan tanıyorsunuz? Necə tanıyorsunuz? Yeter muzikant değil. Muzikant değil, necə cildən tanıyorsunuz təxmini? Çok... Lab... 66'dan 67'de. Onu da okuyor değil. Onu da okuyor. Behrami okuyor. Behrami, ondan tanıyorum. Yaxşı sənətkardır, yaxşı bestekardır. Mahallardan okumamışsın? Mahallardan okumuşam diyeyim. Bazı okuyor. Bazı okuyor. Olur onu gel. Onu okuyor. Bir de zaten seyirciler okuyor. Bazı yazar. Bazı seyirciler okuyor. Başka? Bir iki tane mahallardan okumuşum da ben de. Yaxşı. Bu toylara gelirdi de o zaman baktı. Bu da Behram'ın akın deyilene göre o vakti sevilen bestekarlardan olup. Şey, bu ara mahallardan. Yaxşı da. Ara mahallardan. Siz de Süleyman Ali. Belki de yazdılar. Behram'ın ara mahalları. Behram'ın ara mahallı olmuyor. Onu diyenler arama. Behrami mahallarına. Hamısı modern. Yatta kalan ömürlü mahallar. Cemal Çevik. Behrami mesela. Şimdi o ara mahallar var. O Bakırı babası. Ben buradan gittim. Ağaçlar çıkmış. O için yatta kalmayan bir tip günlük bir sahili konu. O Behrami mahallar. Hamısı modern. Dünya durdursan duramahallar. Neye bizim kadimi mahallarımız var diye. Beğeri. Bununki de öyle kaldı. Behrami mahalları ara mahallı olurlar. Hava okuyuşun təcrübə. İran'da, Demel deyilsin sizin İran'da mal çok deyirdiler ki, o Behrəmə deyilən gəlsin, yağın ben, onu götürün gəlin bura, ona biz malicə eləyək burada, eləyək. İran'da da çok şeyler, çok hal var olsun deyil ki. Çünkü İran musikisine sözler yazdı. Bunu yazmış, niye sözler yazdı? Özünün Behrəmə. Əsli Azərbaycan imanları var. Gözlerin arıq, hansı musikisi? Sarı gəmri göründe harok şu an. Gözlerini sizden başka okuyan olur? Yok. Özü en geçen hesapçısı onu uğrayayım. Tevfik Radyo. Ondan sonra sadece sesi var. Var gülüşünde. Var gülüşünde pişman. Yok. Ha? Sonra o Naxçıvan mahsı var. Hiç kim okuyor. Bayağılar Behrami'nin sevgisinden söhbet açtınız. Elə sizin de okudukları izin hamısı mevbet mevsimden. Öyle Behrami yazısından okumuşsam. Sen ben öyle o, düz deyirsem. Öyle o, onu okumuşam. Ama deyirdi ki Süleyman'ın sevgisi okumuşsam. Ama ben bilirdim ki bu Behrami'nin yankısıdır. Biraz da mal düşür. Yani okuyana pay düşmez. Ben de sevgimi okuyordum. Ama bilirdim ki Behrami. Bilirdim ki hangisini ona hasır edilir. Özde Behrami benim yakınıdır. 5-6 yaş farkımız vardı. Öyle kardeş gibi. Behrami toyum elmişler. İki gün kula sere bunun ben. Refedini de öyle diyor. Siz bilmişsiniz. Ha, orada cemaat gelirdi, otururdu böyle, kuruya dedersi. Ya sen onu toyun edersen, onun geldiğini getirdersen bilmedi ki. O, ne de bunu bilmedi. Sen ki, sen onun toyun edersen, Hüsnü. Süleyman, sen onu toyun eləmişsin. Maçlıvanın sözü olmasın. Ve sen onun gelini getirin de bilmedin ki o sevdiği kızı yoksa bu ayrısıdır. Yok. Behrəm ilə mən açıqdım. Mən gelin getirin de belədir ki biz gelin getirin de demir ya şeyle adet de yoktur bu kimdir nədir. Ama Behrəm mənim dostum dostlar, olduğuna göre. Dostlar soruşan da ki balam bu hansıdır. Bu bir belə. Allah rəhmət eləsin. Deyersen o Naxçıvanlı kızım, bana böyle geldi ki... Aşağı, ben de sevilmiyorumsa Balakendi de onun yoldaşı. Onu deme, onu... Bunlar Balakendi değil, kız. Öyle beş gözlüdü zaten. Kızın adı yazımdan çıkıyor. Bilmiyorum. Yoldaşının adı neydi? Yazımdan çıkıyor. Ben de sevilmiyorum, siz arafası Balakendi'dir. Balakendi'dir ama o vah! Belki siz Naxçıvan mahnısını bestelediğine göre öyle bilmişsiniz. Öyle bir şey, öyle ben düzgün bilirdim ki doğrudan böyle bir şey var. Behrami sır olarak kaldı. Şimdi belki diyelim ki o kızsa o kız ele gidip evlidir, uşaqlıdır. O yüreğinde bilir ki bu Behrami mənə yazıb. O kız bilir. Evet. Bilir. Şimdi sonradan bu yoldaşın alıbdı belki de ona yazıb. Bilmirəm. Ama ben bilirəm ki bu mahnıların bestelediğine Har ya da salmen ya da salmen geçmiş hatıra o mahnı onda o aldı o derdi deyin harda da o yüzü görmüş deyin har o kız çıktı gitti Behrami belki sonra da bunu aldı ne zamandı ne zamandı ben heyran gözler düzdü Nimetin okuyup mahnısını tebekkür okumuştu onu
Şahit. Şahna sesi. İlk defa okuydu lan. Tevekkül okuyum onu. Bu tevekküldür. Bu tevekkülle danışmalısın. Ha sen. Tevekkülle mütlak tevekkülle bir danış. Mütlak. Çünkü onunla da hatırlarım. Yok o kitap. Eğer kitap şeklinde çıkardırsınızsa. Bazı görsen ki Yakup'un hakkında bir kitap öyle çıkmıştı. Öyle boş olmuşsun. Maşını getirip bizim heyette saklıyordu. Bir de böyle getti koydu ki Yakup bir 15 gün kalsın burada dedim hele bu çay kalsın. Getti sakladı bizim heyette. Ben de onunla bir toyda olmuşam. Bir yerde olmuşum toyda. Neye bir yaşlı sarakel kimi çok özde insan adamıdır. Hatırına çok sıyırdım onun. Ona böyle hürmetim var. Yakup bilir o kızın adı. Hasta olanda da yanına gelip gelmiş. Sevdiğin Yakup bilir. Ben. Evlerine de gitmişim. Hasta olanda yanına gitmişim, değmişim ona gelmişim. Allah şükür. Çok Allah emin. Yakup benim bilir. Ben bilir. Eğer kimi sevir o düzün olur. O rahmetlik kaynananı yazan kişinin adı. Şamhal Məcidov. Şamhal Məcidov bir dəfə toy deyik, demək üstünü sildi. Elə desən rəhmətli Bəhrəm. O musiqini sevənlər, şeiri sevənlər, bəhr təbir sevənlər Bəhrəmi gözə sayırlar. Çəkirdilər bir qırağa, toy gedə ki, ulan bəhr təbir nətər. O yaman bir söz deyir, onu yazmaq olmaz. Siz Bəhrəm nəsib o günə vaxt mı fərməlisiniz? Ləv uşaqlıqda. Yeter uşaqlıqda. Onu siz ayrı hareketlerden... Ne olur hareketlerim. Bir kendim şu an başka kendim şu an tanım. Tanıyor hep o derece diyor. Gelip Bakı'da laf yakın olmuş. Bakı'da orası var. Bakı'da tanıştı. Tahminen ne bak? 60... 465. 465. Onda Bəhrəm nesil bu meşhur açmıştı bir kişi. Yok yok. Adı Bəhrəm. Adı Bəhrəm oldu değil mi? Bəhrəm oldu, yüksek oldu. Süleyman Abdullayev onda artık. Ben biraz tanınırdım, o da... Kars aldım, kara sabah. Onda yaş farkınız var Bəhrəm. Ha, yaş farkım çok. Siz ne istemeniz? Ben 39. 39. Bəhrəm gerek. 42. 42, 43 var. Biz onda ne de? Şimdi çok, şimdi biraz mücerretti de. Bəhrəm kars alalım. 39. Evet. Evet, ben de yavaş yavaş tanınırdım, tanışıldım. Bir günleri bir məclisdə Bəhrəm Tarsalan görüşdüm. Bəli. Sonra o kitara kim oda çandı, Bəhrəm kitara çandı. Neçə illər işlədim Bəhrəmlə. İş hansı rayona gitmişəm, Bəhrəmlə gitmişəm. Dəstəm oldu Bəhrəm. Sonra yavaş-yavaş mahnılar yazdı. Bəhrəmin demək həyatı ilə ben tanış olanda Bəhrəm bir kızı sevirdi. Bir onu demirəm. Bəlkə indiki yoldaşıdır. Kimdirsə, o mahnıların hamısı Bəhrəm ona sevir. Mənim canlı şairim. Var gülüşündə. Sonra şagirdə qoşam ona. Sonra Olmaz, Samirə, Ruhiyyə. Yox, onları məndən sonra onlar İslam gülü oxudu. Mənim oxuduğum devrədən başlamış. Deməli ki, hansı mahnılarını oxumuşsun? Bəhrəmin, demək ki, Arif Əyəzi Qarabağ. Bəhrəmin Qarabağ. Sonra çay... Hansı Qarabağ? Anadır. Sevgilim, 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 Arif Qəşəy oxudu. Ondan sonra çarşıya təsiblərinin hamısı Bəhrəmində adsız. Sonra Bəhrəmin gözləri mansı vardı. Var gülüşündə. Sonra səni qəmli görəndə. Ondan sonra Niyamədin oxuyur. Deyin hardan Bəhrəm. Bəhrəmlə o qızın arasında nə isə olmuşdu, o onun hamısına həsr edir. Sözlərindən məlum. Rəhmətli Əhsən Dadaşovun bir rəngi vardı. Peyman etil baharda nalara. Onun sözləri Bəhrəmin. Onu indiki deputat Mamed'in toyunda İslam'la mənzim Habil idi. O orada Əhsən onu çalanda rəngin çalanda. Rəngi. Ha. İslam ona demişdi ki, bura söz yox. Bax, sözlər Bəhrəm. Bəhrəmdə bəhri təbirlər vardı ki, bəlkə də o bağlıdır. Sabir sayaq. Bəhrəmin bütün mahnılarını üstə mən cəzalmışam. 3 aylarla, 6 aylarla. Yani yatak olunmuştu? Yok, dediler kimini, dedim kahmansıdı. Sonra örgendiler ki Bəhrəmin de yalanan deyip beni
İndi deməli o zaman Bəhram Nəsibov bəstəkar olmadığına görə Bəhramə də mahnıları müəlliflik hüququ qazanmırdı da. Bəli, bu istedad belə bir istedadı, bu anadan gəlmə istedadı. Bu məsələn gecənin bir halını dururdu, elə mahnılar yazırdı ki, amma o vaxtın beləsiz ki yoxdur da, bunu tez ora yazırdı, durub peşman peşman. Dilxor olurdu, yenə yazırdı, sürü yazırdı. Bu not bilmirdi. O Bəhram mahnıları televizorda, ondan radyoda, buna baxa, bu da avtar. Biraz bəhsdən danış, avtar müəllim, bura yazırlar. Hə, deməli Süleyman müəllim, bu İran mahnılarına da söz yazırdı. İran mahnılarına da söz yazırdı. Məsələn, onlardan bəhs etdik artıq. Onu İslam yaxşı bilir. İslam müəllimlə söhbət eləmişik, məsləhət bildi ki, sizinlə də görsün. Yox. Yox, doğrudan da katılsın. Çox sağ olsun, yox. Amma İslam da oxuyub, olsa olmalı da, indi İslam oxuyub. Bir günləri Bəhram həmən istədiyi qıza, bilmirəm, yenə deyirəm, bu yoxsa yoldaşı o qızıdır. Dedi, bir mahnı yazmışam, onu İslam yazdı. Nə yana, nə donaram, sənsiz, ya sənsiz, nə var edin, nə yoxam, sənsiz. Güneş doğdu, bunun hamısını ona həsr edir. Bari ya da sal, mən yaz, mən doxur. Ya da ona yalvarış kimi idi, o sevgiyə. Elə bir yalvarış kimi, onun mahnılarının sözləri, hamısı o qıza həsr olur. İndi mən bilmirəm, onun yoldaşı xətirə dəyər dəyməz. Bilmirəm, bu idi, yoxsa onu elə kim istəyə bilmirəm. Amma mən bilirdim ki, kim istəyir, bilirdim. Hamısını ona həsr olur. Bu, əsasən necə bilirsiniz, Bəhram Nəsibov mahnılarını kimlə, hansı müğənnilərlə işləyib, ən çox güman gələn müğənnilər? Ən çox mənlə işləyib, sonra Şamo ilə işləyib. Bax, sizlə işləyib, hə? Bəli, sonra İslamla işləyib, sonra o niyamədənə verib mahnılar. Deməli, mən saydığım mahnılar ancaq Bəhram Nəsibovunda sizin ifanızda seçilən. Mənim hansı? Tamirət olmaz. Var, mən niyət yazı var, ay sevgilim, söz verib məhz etdik. Divanələrini mən oxumamışam. Yalan deyirəm mən. O nə deyədi? Onu bilmirəm. Bəstənin vəfanını. Hə. Var edə bilməm. İfa etmişsiniz. Yox, onu mən eləmiş. Gözlərim başqaca üstəyir. Sinəm üstə çəkdi da yerə gələn gözləri. Nə zaman deyir? Onu deyir. Gəldi gəncəyə bayramı içiləyir eşkindən. Deyirəm kaş Bəhramı salas. Ya da sala gözlər. Mən orada dedim, deyirəm kaş aşıqı. Sizi qoşalım, yada sala gör. Bunu qorxumuzdan oxuyuruz. Deməli, orada Bəhramın adı gedirdi. Bəhramın adıdır, hamısı sözlərdə var. Səni qəmli görəndə. Onadan dərdə həmdən səni gəldi. Bəhram odlar ayaqlar. Arda yenə deyirdim, aşıq odlar ayaqlar. Mən o stilinə... Yəni onun adı getdiydi, haradasa istəyən qabana daş atalardı. Üç ay yoxudur, bir il verərdilər. Və yox, həməşə Bəhramın mahallarında həməşə udarı mən almışam. Çox udarı. Musiqi deməyib Süleyman gərək, Azəri yurduna parçaman gərək. Onu Bəhram yazır ki... Hə. Adın ilə bağlıdır hər arzu dilək. Hə, biz Bəhramın... İndi Bəhram Nəsibovun olub olmadığını bilir. Şamo bilir. Bilirsiniz, indi çoxları indi bəlkə də o mahnıları indi artıq Bəhram Nəsibov dünyada yoxdur deyə özünü ikiləşdirmək istəyir. Bəs onların vicdanı harada olar? İndi onlar da indi insandır, deyir ki, istəyirəm. Biz deyirsiniz. Bax, bu mənada biz dedik ki, kimi sənətkarlara müraciət edir. Yox, mən oxuduqlarımı deyirəm. Mən ayrı yalandan deyə bilmərəm ki, bunu mən oxumuşam. İndi hər şeyə gərək... İndi bəstəkarın özünün də... Xüsusiyyətlər var da, siz hər hansı bir... Bəhramın mahnısı genlə tanınır. Tanınır, elə mi? Bax, o gecələr mahnısı var, Bəhramın. La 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 gecə... Bəs melodiyalar var edin. Öyle melodi, o saatte, o dəstəxət onun melodiyası tanınır ki, bu Bəhram. İşte bütün bəstəkarı, oxuyanlar olsa deyil, bu Bəhramın nisi gəlir. Bunlar tanıyırıq, öyle melodiyalar da orada gedir, dəstəxət də hamısı orada gedir. Söz də orada gedir, Bəhram heç bir şairin... Şehrinə söz mahnı qoşmuyor. Hamısı bədahatdan deyirəm də. Mahnıdan bəllidir də bu nə deyilər. Bəli. O hamısını həsr edirdi o. Bəzən qəzəllərə də mahnılar qoşuyurdu. Ola bilər, hər halda. Məsələn, Vahidin qəzəllərinə elə gözəl. Ola bilər, ola bilər. Ola bilər. Bəhram çox böyük istedadlı. Bu qəşəngdir mahnısı kimin ola bilər? İslam oxuyurdu. Qəşəng yox, o ələfdən olur. Bəhramdə orada bir şey yox. Də verirdi, bəzən cümcüməyə də eləyir. Bəli, məndə var. Cümcüməsi var. Öz səsi var. Sonra gəlib onu pozub, bir qüfrət yazıb. Bax, o da o mahnı. Hansıdır o?
ne yanar ne donuyorum. Ağzıyla çalırız. Lam, lay, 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 lay. Ne var edin ne yok. Kam sensiz ya sensiz. Güneş lanar ilay ilay. Gün altında karamsar. Yani eriydim sensiz. Mehbet diye bu hamısı mehbet. Hamısına hitap ediyor. Hamısı. İndi onun yoldaşı eşitirmene niciyel. Böyle bu katiyete vereceği onun yoldaşı. Bilmirem o, o kızdı yoksa böyle kızdı. Ona her şey. Oğluyla işleyerek bu. He he zaten ha. Adil. He yok. Yok. Yani Adil evde dinleyecek. Beğeri ve Adil de bilir. Yoldaşı da bir yadın yoldaşına her şey. Ve ben diyelim ki bir kara kızı. O vakti sonra. Evet. Ben olanı diyelim. Hamısın ona her şey. Sevgilisine her şey. Böyle yanmasa çıkmaz. Yakın ile yanmasa. Yakın ile bu. Böyle budur. Ben değilim. Kasetler de değil verir. De işleme için muganilere. Ha verir. Siz nerede? Yok. Ben toya gidirdik. Behrem'in 5 yıl işte. Belki de çok. Bütün Azerbaycan'ın hangi sırayını desem Behrem'le ben orada olmuşum. Hangi sırayını ağzına değil. İşletmişim. Sonra o biri muhalleler işlerler, Şam oynayan. Böyle bir adet var. Biri dertten düşen de teze dert tatlılar. Bundan işte. Yok, siz öyle hemşehriyle modda var. Yok, her şey bir yagir. Böyle o, benim de o da çörek derdinden yagir. Böyle o. Şimdi onun eğer Behram nasip o manlarından ibaret kasit bırakırsa, sizin o manlarınızı nece, sizin ifade olan manlar nece? Benim evimde Behram'ın bir Naxçıvan manası olmuş. Evde var. Naxçıvan? Naxçıvan. Bu hansıdır? Onu radyoya dokunmuşam, o çoktan 3 ay mənim var. Akası onu evde yazıblar, o durur. Hiç onu hiç kim yok. Mən okumuşam. Taray lilay, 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 lilay. Şey böyle bir mağazı. Gelin, canım, şey gel, şey gel. O şu var, evde var. Ne vaxt siz de evde görüşecek? Hiç ama. Niye? Hele sen bu gazeteciler işte. Dünen. Vallahi. Eşi dünen biri ben her diyelim neyim gazete okuyan da yoktu valla. Benim özüm vurfuna gazete Yakup'unu. Dedim okumuşsun diye devam bak bir de burada. Dedim sana şey yok. Gazeteyle böyle. O yüzden benim o jurnalistlere büyük hürmetim var. Vata hürmetiniz vata yere. Hayır o yorulmuşum. Ben de masafayla mindirem birini. Elbette ki ben şimdi bu zarafa diyeceğim. Behrem'in benimle şekilleri var. Evet. Belki de evinde değil. Kayınlığını indi evde Bağdat'ta da hormat oldu da siz de davet edin. Yok değilim, benim fikrim var ki onları vereyim. He. Behrem'le benim. Belki de bir kıylak diye bir 50-60 tane bir olan. Şekilleri de. Şekilleri. Kayınlığı demeli o şekillerde lazımdır. Mütlak lazım. Mütlak. O şekiller de burası. Yedi kitap dedik. He. Bir de. Senin adın? Benim adım Faik. Faik. Şükür Bey'le. Demek bizim kohumsan sen. Ben. Sağ ol ki böyle teşebbüs etmişsin. Behrem. Şimdi bir kohum gibi gelebilirim de. Ona şüphe yok. Öyle bilir. Ya gelme de kohumlarımı görün. Ben gel de. Ben size gelmese. Gül kimi bak, ev, hayat. Ha bak diye sen. Yok ben bilirdim onu. Şekilleri yığım. Gül kimi sonra o kaseti götürürüm. Ya bu eve gel. Ya bu, o benden. Öyle o kitabın yarısı benden olur. Laf yok. Çünkü. Mikro üzeri. Öyle mi? Behrem Nasibov mikro üzeri. Behrem Nasibov'da muskatlara kas olmayan karakter var. Behrem Nasibov hem yakşı musikçi, hem yakşı şairi. Bir kimle danışırız? Haftalık Karman, sonra haftalık. Ha. Behrem Nasibov'un Behr tədbirlərin imidiyotusun. Mən de Sabir deyəlmərəm. Ama o səviyyədə olan Behr tədbirlər. Demek ne vaxt da tanıyorsun təxminində? Mən təxmini Behrəmi 30 ilə yaxın tanıyorum. Rəhmətli 30 ilə yaxın tanıyorum. Behrəmdə bir dənə çatışmayan iş var. Özü-öz yaradığım tanımırdı nədir. Özü-özüm tanımırdı ki Behrəm kimdir. Yani mahnıları paylıyor bir səxavətlə elə kimi gəlir. Ondan əlavə. Özü-özün tanımırdı bu adam. Nə boyda adam. Olmağın özü-özün tanımırdı. Yəqin də onun sadəliyinə ilə gəlirdi. Məsələn onun yarısı qədər olan adamlar dəstəkar deyib can ağlayır ki, məndən yoxdur. Amma onun heç 50% deyirlər ona. Bəhrəmin mahnılarında milli kalardı var, milliliyi var. Bəhrəmin mahnılarında duz var. Bəhrəmin mahnılarında, Bəhrəm mahnılarında indi aranjmanlar deyirlər. Bəhrəmin mahnısı yaranan deyil, aranjmanla yaranır. Süleyman müəllim onun yaradıcılığını demək olar ki, əksəriyyətin Süleyman müəllim oxuyur.
Süleyman müəllim də neyini etsin indi bu müxbirlərlə nədənsə yaxşı dolanmı? Əksinə, müxbirlər onun dostları. Nəsər dolanmı? Süleyman müəllim... Dedik ki, çəkiliş gedəcək. Bu yağlı vəsələ söz bazı olur. İndi bu mənim qohumum. Demirəm, deyirəm ki, neçə gündür məni yoruplar. Bu söz deməliyəm. Amma bu jurnalistlərdən qapısına xoşum gəlir. O günü bir qız sual verdi, o böyüklərdən kiməsə. Ona elə sual verdi ki, mənim çox xoşuma gəldi. Dedim, Allah səni saxlasın. O cavab... Həm yaradılığı ilə, həm yaradılığına əlaqədir. Qaranməl mi yəni? Fərhan müəllim onun Gəncədə yaradıq gecəsi keçirdi. Başlığı keçirdi. Yəni Fərhan müəllim onun bir nömrəli paylaşıqı. Onun yaradıcılığını çox yaxşı bilir. Fərhan müəllim nə xüsusiyyətləri, nə çalğıya, nə şairiyə, olan xüsusiyyətləri, xüsusiyyətlərini hamısı Fərhan müəllim yaxşı bilir. Maxtum 15 dəndə etdən. Bir gün gedin, onunla bir balaca müsahibə aparın. Fərhan bütün demək olar ki, onun yaradıcılığına əməlli başdan çalışır. Fərhan Fərhanla bir bəhtəb Bir dənə yox, Bəhrəmdən çox. Birini işmişəm mən, amma əzbərdə. Bəli. Bəhrəmin yaradıcılıq yerində onu dedi, cəmat ham sağlayıb. Bəli, öyü də. Fərhəm dedi, ha, gözəl dedi. Diksiyası ilə, hə, yeri, yeri də çap. Fərhəm əlim onu yaxşı təhlil eləyər. Bəhrəmin fikrini hatırlayar. Bu jurnalist məsələsinə, mən Fahir Xudana... Bəli. Yaxşı, sülək. Oldu, yaxşı. Yadında qalsın ki, mənim jurnalistik, məsələn, sahi hesabı yox. Yəni, qadınlı, kişili, cavan uşaqlar, madədə deyirlər. Dədə, bunu yazırıq. Deyirəm ki, mənə sual verib, mənə söz ala bilmirsin, heç çarda bilmirsin. Yəni, hələ cavandırlar və onlar da məni çox istəyir. İndi, sən qohum olurlar, indidən burada şəhər atırsan, yəni, mən o nöqtəyə nəzərin verim, 4 gündür mənə danışdırırlar. Yəni, nə suallar verirlər ki, danışmalıyıq, Bəhrəmin yaradıcılığına danışmalıyıq. Bəhrəmin maddəyə zərbəsi heç bir qanın deyilir. Yəni, nə mənada? Yəni, onun mahalların birinci qoxmayan, oxumayan mən olmuşum. Onlar da bir kisi fotda var, bir 5-6. Bir iki dənə o, dedim, naxçı var. Evdədir, təmiz zapsdı o, nəfərdir, radio vermiyorlar. Onu günü oğlum tapmışdı, çünki görəm ki, oxuyuram, yazıb, hər bir vizini atabilirəm. Görəm, balaca kaset danışır, Naxçıvan, dedim, hələ qor, görək, bəlkə bu lazım olur. Bəhrəm üçün çalışanlara böyük güt deyirəm, sağ olsunlar. Sənə də Fayıq müəllim, can sağlıq, bu kitabda udaça, yəni, qəşəm müfəbbət yerləşir. Ondan sonra, mən bu 40 yaşımdır. Bax, bu deyək, Yaqub Məmmədov. Yaqub Məmmədovun 39 yaşı var, yoxa 40-50 yaşı var. İndi barabaraşırıq ondan, bizim evet. Böyük sənətkarımızı. Bəhrəmi də çox işlədibdir. Bəhrəm tarçalanda. Ondan sonra Bəhrəm Yaqubu da dəvət edib, elə toylar olur ki, çox görüşürlər. Amma ümumiyyətlə Bəhrəmlə mənim görüşüm heç bir xanada qədər olur. Sonra Şamı onun çox mallarını qədər. Siz həm də bu, elə bir Qarabağın bu yaralı bir bölgəsindənsiniz. Bəli. Yəqin ki, indi oralara gedirsiniz də, işğaldan azad olunmuş. Füzuliyə gedirəm, Alxanlıya zan gedir. Alxanlı, yəni Füzuliyə 4 kilometr, 5 kilometr qalar da, yəqin siz də bilir. Biraz artıq olar. 7 kilometr, 10 olmaz. Ha. Çünki şeydən, Mətdi aşağı-yuxarı onlardadır. Hə, oradan səsiniz belə bir balaca desant yağlı vətdə eşidirlər. Belə öz kəndimizə deyir, dağlara baxıram türbünlə, orada bir ingilis kişi var. Gedən ki, maqar başlayasınız o qədər. Deyir, oxuyur, oralara baxıq. Yayda gedirəm, orada da 3-4 post var, mənim dostlarım aparır mən oraya. Mən ora... Deməli, siz həm də... Şərhət bölgəsə gedirəm. Əsgərlər qarşısında... Hə, məşəl, o heç. Onu heç çox vaxt işıqlandımırlar. İsmən də istəmirəm. Gedirəm, görüşürəm, konserti verirəm, sual verirəm, cavab verirəm, süper. Ayda dəb-dəbə ilə televizor. Bir iki dəfə olub onda alayarım ki. Bu, Süleyman müəllim, bu gözlərin mahnısı nə vaxt oxuyursunuz? İlk mahnınız da olsun. Hə? İlk mahnı. Gözlərim 68... Ümumiyyətlə, səhniyə nə vaxt gəlmiş? Genişdə. Mən 64-dən, yəni axır yüzü quşdan gəlmişəm. Xalq sərfatının üstündə oxuyurdu? Yox, Asar Zeynalda seyir gətirmək. Mənə seyir şunçku gəlir, cəddə. Deməli? Gətirmək öz məktəbində oxudu. Sonra 65-dən səhniyə başlamışam mən. Ona qədər heç rayonda zadda, ya bəxt məktəbdə çıxış eləmək? Yox, ölüyürdüm məktəb.
Mektebe girenden sonra bizi gönderdiler bir talebeler kimi. Yani Seyir Şunuskun'un talebelerinin konsertiydi. Böyle 61'den sayılır da. Bir yıl hiç, bir yıl geldi. Sonra onu da mahalle zıtlar bilirdik. Burada Seyir Şunuskun'un talebelerinin konserti. Filarmoniya veya o böyle doktorun. Demek orta mektep sizi Koçamet'te kurtardı. Beli. Sonra geldi. Hem 59. ilde Seyir gelmişti Füzuli'ye, Seyir Şunuskun'u. Hem de yerimizdi. De hem de yerimizi gel o... Nedir? Füzuli'ye gelirdi yaz günleri. O hem oranı çok sevirdi. Orada ona kehli plo verirdiler o vakti, turaş plo. Demek o sizi geldi. Sesinizi dinledi. Orada demiş ki bir istedat yığıram. Orada beyler müəllim vardı. Bir de Arsalan beylerle o deyib ki, bu cəmiyyətdə bir yaxşı uşaq var, yaxşı səsi var. Ağa da, biz ağa deyirdi ona, deyib ki, mən Qoçəmətdən apardığım pulları inlə xaçlı tutarım. Orada toy edin. 4 dənə, 5 dənə toy edin. Öz dili ilə deyirdi. Bizimkə 100 evli Qoçəmət oldu. 100 evli o vaxt. Hala o zaman 100 yaşlı məktəbin biri dilə Qoçəmət. Bəli, bəli. Ulusada 4 yoxsa 5 məktəb olur, biri 2 məktəb olur. Əyyub, Tarçalan Əyyub. Tanıysan değil mi? O deyib ki, bir bəsikətdə bir uşaq var. Məni gətirdilər kuluba, oxutdular. Ağa da tapşırıq verdi.